Azərbaycan pandemiya ilə mübarizə aparan ilk ölkələrdən biri oldu. Hətta COVID-19-la mübarizədə beynəlxalq təşkilatlar Azərbaycan modelindən istifadəni bir sıra ölkələrə örnək kimi təqdim etdi. Onların əməyimizi yüksək qiymətləndirməsi sübut etdi ki, biz doğru yolda olmuşuq. Bunu Prezident İlham Əliyev Dövlət Televiziyasına müsahibəsində deyib. Dünyanın aparıcı rəy sorğusu şirkəti olan Gallup, o da deməli təhlil rəy sorğusu aparıb. Azərbaycan vətəndaşlarının arasında və vətəndaşların 86% dövlətin bu sahədəki fəaliyyətini yüksək qiymətləndirir və bu göstəriciyə görə Azərbaycan dünyada 4-cü yerdədir. Yəni, həm beynəlxalq təşkilatlar, bu sahədə aparıcı təşkilat olan Ümumdünya Səhiyyə Təşkilatı, həm ölkə əhalisi bizim fəaliyyətimizi yüksək qiymətləndirir. Bunun nəticəsidir ki, son həftələr ərzində eyni zamanda dövlət siyasətinin nəticəsidir ki, müsbət dinamika müşahidə olunur. Sağlanların sayı, xəstələnlərin sayından xeyli çoxdur. Və vaksinasiya başladığı üçün hesab edirəm ki, bu sahədə daha da uğurlu addımlar atılacaq. Məhz buna görə indi biz yumşalma mərhələsinə qədəm qoymuşuq və il ərzində yax biz yumşaldırdıq, yax rejimi sərtləşdirirdik, vəziyyətə uyğun şəkildə addımlar atırdıq, insanların sağlamlığını qoruyaq, eyni zamanda yəni insanlar üçün lazım olmayan halda əlavə çətinliklər yaratmayaq. Biz vəziyyəti bütün dövrlərdə, yəni bu bir il ərzində nəzarətdə saxlamağa bacarmışıq. Burada əlbəttə ki, yeni laboratoriyaların ölkəyə gətirilməsi xüsusi rol oynamışdır, çünki pandemiya qədər bizdə cəmi 8 laboratoriya var idi və cəmi 1000 test gündə keçirilə bilərdi. Hal-hazırda onların sayı 42-dir və 20.000 test keçirilə bilər və bunu biz keçiririk və bütövlükdə 2.400.000 test keçirilib. Yəni bu çox böyük rəqəmdir. Eyni zamanda pandemiya dövründə ilk günlərdən modul tipli xəstəxanaların ölkəyə gətirilməsi ilə məşğul olmağa başlamışdıq və hesab edirəm ki, burada da liderlik göstərdik, çünki bizdən sonra bir çox ölkələr oxşar addımlar atmışdır, ancaq istehsalçılar artıq çatdıra bilmirdilər. Biz isə 13 modul tipli xəstəxananı Azərbaycana gətirdik, quraşdırdıq və bizdə indi xəstəxana fondu tam imkan verir ki, xəstəliklə bağlı bütün məsələlər həll olunsun.